Hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Mən bu gün sizlərə Mərdəkanın tam mərkəzində, referans klinikasının arxasında bir dənə gözəl bir ev təqdim eləyəcəm. Qısa olaraq küçəni çəkdim sizlərə, təqdim elədim. Çünki görəsiz. Mən indi buradan birbaşa həyətə keçirəm. Sağ ol Elmir. Həyət 4 sotda inşa olunub, gözəl bir söhbətgahı var. Söhbətgahın daxilində bütün hər bir şey istifadə üçün var. İsti hovuz, aşma 10 metrə, 4-ün 10 metrəyə olan 1,65 dərinliyi var. Burada söhbətgah, döşəmə isti döşəmədir, hər bir şərait var söhbətgahda. Sobalar, paltar yuyan maşın, sonra soyuducu, su hövzəsi, bütün hər şey mövcuddur. Həyətdə sanitar qovşağı var. O tərəfdə burada manqal inşa olunub. Bura yataq otağıdır. Evin qarşısıdır. Əzizlərim, ev satılır. Gözəl bir evdir, çox keyfiyyətli. İndi isə keçirəm evin daxilinə. Baxın, evin daxilinə keçirəm. Düz axıra qədər dolab, bəzənmə stolu. Buradan bir daha sizi salamlayıram. Keçirəm. Bütöv olaraq 2 dənə yataq otağı yan-bayan, ümumi sanitar qovşağı. Burada isə geniş, gözəl bir yataq otağı mövcuddur. Həyətə baxır, yataq otağının özünün sanitar qovşağı var və qardırob otağı var. Əzizlərim, və sonda sizə qonaq otağı mətbəxlə birlikdə, burada da mətbəxdə hər bir şey mövcuddur. Soyuducu, qab yuyan maşın və sobalar.